Heç də hər bir qurulan ailə xoşbəxt ola bilmir. Və ə, bu səbəbdən də təsadüfi deyildir ki, təxminən bağlı olan hər iki nikahdan biri sonradan toz olur. Bildiyiniz kimi, ə, boşanmaq üçün ə, müəyyən ə, səbəblər mövcud olmalıdır ki, bu Almaniyada digər ölkələrə münasibətdə daha sərt formada tənzimlənir. Mənim adım Elvin Cəbrayil. Almaniyada vəkil kimi fəaliyyət göstərirəm və əsas məşğul olduğum, fəaliyyət göstərdiyim sahələrdən biri də ailə hüququ sahəsidir. Və ailə hüququ sahəsi təsir ki bizdə Almaniyada adi təsir müddətində Çox sərt hi öyrədilir və bu sahədə ə, hüquqi məsləhət, hüquqi fəaliyyət göstərmək üçün şəxsin ə, mütləq şəkildə özünü ailə vəkili kimi ixtisaslaşdırması zəruridir. Və ə, mən də ə, bu yondan çıxış edərək təhsilimi bitirdikdən sonra ailə hüququ sahəsində ixtisasartma kursu keçərək və bu kursu uğurla bitirmişəm. Mən sizə bu videoda dediyim kimi qısa olaraq ə, Almaniyada boşanmaq ə, haqqında danışmaq istəyirəm. Ə, heç də ə, nadir hallardan biri deyil ki, ə, mənə müraciət edən şəxslər arasında həmçinin boşanmaq istəyən şəxslər də mövcuddur və bu ə, müraciətlər artan ə, ə, hazırda istiqamətində gedir və hər zaman sual verilir ki, mən boşana bilərəmmi? Biz xarici vətəndaşlarıq və artıq da biz ikimiz də Azərbaycan vətəndaşı yox. Bu Almaniyada mümkündürmü? Və nə zaman, hansı müddətlərə riayət etmək lazımdır və boşanmaq üçün mütləq şəkildə vəkiliyə ehtiyacı varmı, yoxsa yoxdur? İlk öncə onu deyim ki, Almaniyada boşanmaq üçün müəyyən olan vaxt zəman dilimi məsələn Azərbaycanla münasibətdə Azərbaycan münasibətdə daha uzun göstərilir. Məsələn Azərbaycanda 3 aydan sonra normalda boşanmaq mümkündürsə, Almaniyada bu minimum 1 ildən sonra mümkündür. Demə boşanmağın da iki forması vardır. Ya hər iki tərəf qarşı tərəf razılığı əsasında boşanmağa müraciət edir və ya həm onlardan biri müraciət edir və digəri buna öz e, razılığını bildirir. Bu halda e, boşanmaq üçün olan müddət e, buna bağlı ox müddəti də deyilir, qanun tərəfindən e, nəzərdə tutulan o minimum müddət 1 il təşkil eləyir. Yəni siz e, boşanmaq istəyirsinizsə və hər iki tərəf razıdırsa boşanmağa bu zaman minimum 1 il közləməlisiniz. Və bu 1 il e, tərəflərə onun üçün verilir ki, onlar bu 1 il ərzində e, aralarındakı münaqişəni kənara qoyub yenidən birləşməyə, yenidən ailə həyatını e, davam etdirməyə cəhd etsinlər. Və bu 1 il ərzindən sonra da tərəflər hələ də boşanmaq istəyirlərsə və hər iki tərəf razıdırsa, dediyim kimi bu zaman ə məhkəmə nikaha son qoyur, nikahı pozur. Hər iki tərəf əgər razıdırsa, bu halda tərəflərdən biri vəkil tutaraq və sonradan həmin vəkil xərjini düz aralarında paylaşa bölə bilərlər. Çünki Almaniyada ailə məhkəmələrində, ailə məhkəmələrində eee iştirak mütləq şəkildə vəkil ilə zəruridir. Yəni vəkilin iştiraki zəruridir. Çox nadir istisnalar çıxılmaq şərti ilə. Yəni siz boşanmaq istəyirsinizsə normalda hər iki tərəf öz vəkili ilə boşanmaq üçün müraciət edə bilər və yaxud da qarşı tərəfin boşanma ərizəsinə cavab verə bilər əlaqən istisna halı o zaman dediyim kimi mövcuddur ki, hər iki tərəf boşanmağa razıdır və arada heç bir əmlak bölgüsü və ya hupda alimentlə bağlı heç bir problem yoxdur, qarşılıqlı razılıq artıq əldə olunub. Heç bir formada tərəflər bir-birlərinə qarşı ehtiyatlar, tələblər irəli sürmürlər. Bu halda bir vəkil tutularaq həmin o məhkəmə xərcləri daha aşağı formada saxlanıla bilər. Yox, əgər sizin əriniz və ya artıq arvadınız hüquqi dildə desək, əgər boşanmağa öz razılığını bildirmirsə və bildirməyəcəksə, bu zaman boşanmaq müddəti bir qayda olaraq 3 il təşkil edir. Yəni 3 il boyunuzda məhkəmə sizi nikaha son qoymaya bilərlər. Ta ki bu müddət 3 illikdə də partlaşma müddəti kimi nəzərdə tutula bilər. Üçün müddət keçmiş olsun. Və bir çox hallarda da bir tərəf digər tərəfi cəzalandırmaq üçün, yəni öz düşüncələrində cəzalandırmaq üçün baxmayaraq ki, boşanmaq istəyi var, lakin sırf yan yəni qarşı tərəfə problem yaratmaq üçün bu vasitədən istifadə eləyirlər və məhkəmə qarşısında boşanmaq istəmədiklərini hələ də Ə, yenidən ə, əri ilə və yaxud da arvad ilə bir araya gələ biləcəklərini ittihya edirlər. Və bu belə olan halda da əgər xüsusi halları yoxdursa, yəni hər və yaxud arvad narkotik maddələr qəbul etmirsə, yəni şiddət göstərmirsə, xüsusi xəstəliyi yoxdursa, həbsdə deyilsə və s. bu hallar istisna olmama normalda məhkəmə üç il keçməmiş nikaha xitam vermir və təbii ki, baylar dediyimdən də çıxış eləyərək, əgər tərəflər bir-biri ilə boşanmaqda e, e, yəni boşanmaq istəmirlərsə, arada razılıq yoxdursa, bu zaman hər iki tərəf mütləq şəkildə ailə məhkəmələri qarşısında e, öz vəkilləri ilə çıxış etməlidirlər. E, Almaniyada e, vətəndaşlığınızdan, milliyyətinizdən aslı olmayaraq e, boşanmaya müraciət edə bilərsiniz. Əgər e, hər ikinizin, e, hər ikinizin və ya hər ikinizin və ya hər kimizdən birinizin yaşayış yeri Almaniyadırsa, o zaman burada boşanma üçün müraciət etmək olar. Və əgər ailədə uşaq varsa, hər zaman bir qayda olaraq həmin uşağın yaşadığı ərazi üzrə ailə məhkəməsi ə, səlahiyyətli mənsub ailə məhkəməsi sayılır və boşanma ittihası həmin o məhkəmədə qaldırılmalıdır. Əgər siz işləmirsinizsə, gəliriniz yoxdursa, dövlətdən yardım alırsınızsa, reaktivdə hələ qaçqınlıq status statusundasınızsa və digər hallarda ə, dövlət tərəfindən sizə ə, yardım göstərilir ki, siz yəni boşanma prosesini və yaxud aliment prosesini və yaxud da əmlak bölüşüsü prosesini burada həyata keçirə biləsiniz. Bunun üçün öz vəkilinizə sizin ə, məhkəmə xərclərini və vəkil xərclərini ödəmək iqtidarında olmadığınızı bildirməyiniz kifayətdir və ə, bu halda vəkil mütləq şəkildə dövlət tərəfindən proses xərclərinin qarşılanması üçün nəraziyyət etməlidir və bir qayda olaraq da bu müraciətlərə məhkəmə tərəfindən müsbət qərar verilir. Əgər siz təbii ki, ehtiyaclı şəxs olduğunuzu sübut edərsinizsə, bunun üçün məsələn dövlət tərəfindən aldığınız yardımlarla bağlı ə, sənədləri, qərarları təqdim edərək məhkəməyə öz ləziyyətinizin iqtisadi vəziyyətinin pis olmasını ə, sübut edə bilərsiniz. Müdirlər, bu məlumatlar sizə hansısa bir formada yardım göstərəcəkdir. Təbii ki, yəni ümidimiz və istəyimiz odur ki, heç bir ailə, xüsusən də uşaqlı, övladlı ailə pozulmasın, dağılmasın, amma İş o yerə gələrsiniz ki, siz boşanmaq haqqında qəti qərar verəcəksiniz. O zaman məmnuniyyətlə mənə, mənim ofisimə müraciət edə bilərsiniz. Hər birinizə xoşbəxtlik, ailə səadəti arzu edirəm. Növbəti görüşlərdə. Edir. Sağ olun.